بسم الله الرحمن الرحیم الحمد لله رب العالمین و صلی الله علی سیدنا و حبیبنا ابی القاسم المصطفى محمد و آله الطیبین الطاهرین المعصومین لا سیما بقیت الله فی الارضین روحی و ارواح العالمین له الفدا. Əli Rıza Pənahiyanın son zamanlarda baş verən dünya ixtişaşları mövzusunda məruzəsi. Bismillahirrahmanirrahim. 40 ilə yaxındır ki, biz Həzrəti Vəli-i Əsrin Əccülfərəcahımın zuhur əlamətlərinin şahidi oluruq və illər keçdikcə bu əlamətlər daha əhatəli və diqqətə layiq olur. Ölkəmizdə baş verən bu dəyişiklikdən övliyalar tərəfindən zuhur əlamətləri kimi təkid edilən İslam inqilabından tutmuş, bugün şahidi olduğumuz korona xəstəliyi kimi çox əhatəli bir ixtişaşa qədər bütün hadisələrin Mövla İmam Zaman Əccülfərəcahım ağanın zuhur əlamətlərindən olmasına ümid edirik. Bu zəmində öz şəxsi və ictimai vəzifələrimizi yerinə getirməkdən əlavə, daha yaxşı olar ki, bəşəriyyətin bu böyük hadisəsinə ətraflı diqqət yetirib, onu təhlil edək. Həqiqətən, əgər bu əlamət, bu hadisə, yaxud insanların bulaşdığı və toqquşduğu bu xəstəlik İmam Zamanın Əccülfərəcahım zuhur əlamətlərindən olarsa, bunu necə təhlil edə bilərik? Birincisi, Allah Teala Quran-ı Kərimdə buyurur: Əlbəttə, biz sizi biraz qorxu, biraz aclıq, biraz da mal, can, övlad və məhsul qıtlığı ilə imtihan edərik. Ya Rəsulum, belə imtihanlara səbr edən şəxslərə müjdə ver. Rəvayətlərdə gəlmişdi ki, bu ayənin əsli sanki axirət zamanı və Həzrəti Əccülfərəcahın qiyamından əvvəli tərənnüm edir. Yəni, özündə qorxu əhatə etmənin ardıca ölümlər gətirmələrin, iqtisadi çətinliklərə düçar olmaların, sel və viranlığın təbiət aləmində necə təvafitlər icad etdiyini şahidi oluruq. Rəvayətdə buyurulur ki, bu ayənin əsli Vəli-i Əsrin Əccülfərəcahın zuhurundan əvvəlki hadisələrə aiddir. Amma buyurur, və bəşşiril sabirin, yəni dərhal ardıca mətanətlə müqavimət göstərənlərə, Həzrətin zuhur intizarında olanlara, zuhuru dərk edənlərə müjdə verir. Yaxşı, nə üçün bu bəlalar zuhurdan əvvəl daha geniş yayılmalıdır? Nə üçün zuhurun əlamətləri əsasən bəla olmalıdır? Bizim elə bu bulaşıcı xəstəlikdə hikmətini gördüyümüz çox mühüm fəlsəfələrdən biri də budur ki, bəşər dünyanın Allah vəlisi Əccülfərəcahım tərəfindən idarə edilməsinin zəruri olduğuna diqqət etsin. İnsanlar Allahın vəlisinin Əccülfərəcahım hakimiyyətini qarşılamağa hazırlıqlı olsunlar. Allah Teala üçün hətta bir məzlumun qətli çox mühümdür. Necə ki, Quran-ı Kərimdə buyurulur: Axı o hansı günaha görə öldürüldü? Soruşulacağı zaman ayə onu göstərir ki, qiyamət günü Allah milyardlarla insanı səhvə düzəcək və soruşacağı suallardan biri də bu körpə hansı günah yüzündən öldürüldü olacaq. Bu, Pərverdigar-ı aləm qatında zülmün əhəmiyyətinin göstəricisidir. Biz insanlar zülmün yanından keçirik, biz məzlum Yəmən xalqının bombardımanlarının kənarından rahat keçirik. Biz müsəlmanların başına gələn bütün qətl və faciələrin, o cümlədən axır zamanda şahidi olduğumuz Hind ölkəsindəki edilən cinayətlərin yanından rahatca keçirik. Amma Allah Teala bunlardan yan keçmir. Yaxşı, zülmlərin aradan qaldırılması üçün nə etmək lazımdır? Allahın vəlisi Əccülfərəcahım hakim olmalıdır. Yeryüzündə Vəliyül Əzəmin Əccülfərəcahım vilayəti hökmranlıq etməlidir. Xalqın əksəriyyəti üçün Vəliyullahül Əzəmin Əccülfərəcahım vilayətinin zəruriliyini dərk etmək asan bir şey deyildir. Yalnız dünyanı əhatə edən belə bir bəlalarla Vəliyullahül Əzəmin Əccülfərəcahım vilayətinin zəruriliyini dərk edə bilərlər. Bəli, möminlər, mərifət sahibləri harda zülm görsələr bu zərurəti hiss edirlər. Möminlər mərhumiyyətlərlə qarşılaşdıqları zaman Vəliyullahül Əzəmin Əccülfərəcahım vilayətinin mövcudluğunun zəruriliyini anlayırlar. Ancaq qeyri-möminlər, yəni ümumi xalq bu zərurəti necə müəyyənləşdirə bilərlər? Bu sadə bir şey deyil. Elə buna görə də baş verən bəlalar nəticəsində insanlar Vəliyullahül Əzəmin Əccülfərəcahım vilayətinin zəruriliyini və onun dünyaya hökmranlığını dərk etməlidirlər.
Vəliyullahul Əzəmin Əcil Fərəcəhum vilayəti üçün biz daha çox iş görüb bu bəlaları azaltmalıyıq. Bu bəlaların yerini insanların bu barədə təlim-tərbiyə olunmaları, maariflənmələri tutmalıdır. Biz Vəliyullahın Əcil Fərəcəhum hakimiyyətinin zəruriliyi barədə nə qədər az maarifləndirmə işləri görsək, bu bəlalar onların yerini alacaqdır. Bu bəlaların azalmasını istəyirsinizmi? O zaman bəlaların fəlsəfəsinin nə olduğuna baxmaq lazımdır. Bəlanın fəlsəfəsi dünyanın belə fasik insanlar tərəfindən idarə edilməsinin mümkünsüzlüyünə insanların diqqət etməsindən başqa bir şey deyildir. Yəni görənizdən eşitdiyiniz kimi, yavaş-yavaş xəbərlərdə də göstərildiyi kimi, bu bəşəriyyət əleyhinə, hegemonluğa qarşı müqavimət əleyhinə bioloji bir müharibə olaraq baş verir. Çünki hakim dairələrin dünyanı idarə etmək üçün belə bir təhlükəli virusla aləmi bulaşdırmaqdan başqa yolları yoxdur. Əgər bu vəziyyət ortaya çıxıb daha çox aşkar olsa, insanlar bu xəstəliyin insan əli ilə yaradıldığını daha çox anlayacaqlar. Zalimlar ki, gəlib öz hakimiyyətlərini davam etdirmək istəyirlər. Əgər Allah istəyərsə, düşmən xeyrə vəsilə ola bilər. Elə isə bəlanın fəlsəfəsinə baxdığımız zaman, axirət zamanda baş verən bəlaların fəlsəfəsinə nəzər yetirdiyimizdə, Allahın vəlisinin Əcil Fərəcəhum vilayətinin zəruriliyini tanımaqda, əskilərimizin yerini doldursaq, bəlaların qarşısını almağın yollarını daha yaxşı anlaya bilərik. Gəlin Həzrətə Əcil Fərəcəhuma doğru gedək. Həzrəti Vəliyül Əsri Əcil Fərəcəhumu anlamağa doğru gedək. Belə bir şəraitdə bir dua ilə belə bu anlayışın təmin olunması mümkündür. Hətta çox yerlərdə təlimlə, xalqı təfəkkürə vadar etməklə bu məqsədə nail olmaq olar. Sözsüz ki, və Bəşşiril Sabirin ayəsində də göstərildiyi kimi saysız müjdələr də mövcuddur. Rəvayətlərdə də göründüyü kimi, axirət zamanda baş verən ixtişaşların rəvayətin nəticəsini deyim. Ömrü qısadır və ixtişaş törədənləri tez bir zamanda rüsvay olar. Hətta axirət zamanda baş verən ölüm itimlər barəsində də bir rəvayətdə vardır ki, olduqca çox olan öldürənlərin sayına işarə edildiyi zaman bir nəfər İmam Sadiq əleyhissalamdan soruşur. Onda bəs kim sağ qalacaq? Həzrət buyurur, siz intizar çəkənlər, siz möminlər, məgər siz sağ qalanlardan olmaq istəmirsiniz? Yəni məlum olur ki, Allah Taala möminləri intizarda olanları xüsusi olaraq qoruyur. Və inşallah siz görəcəksiniz ki, ən yaxşı müjdə, məqam, müəzzəm rəhbərin kəlamı olacaqdır. Bir neçə gün bundan əvvəl buyurdu, bu fitnə tezliklə keçib gedəcək və millətimiz bir fitnədən başuca halda çıxacaqdır inşallah. Biz axirət zaman bəlalarına baxdıqda həmin mərifətə doğru getməliyik. İndidən başlayaraq 40 gün mübarək Ramazan ayına qədər fürsətimiz var. Hətta biraz daha artıq. Hər birimiz özümüz üçün 40 günlük adlanan bir proqram hazırlayaq. 40 gün ibadətlə məşğul olaq, öz yaşam üslubumuza diqqət edək, onda bir dəyişiklik icad edək. Bununla da özümüzü mübarək Ramazan ayına hazırlamış olaq. Allah Teala da zuhur müjdəsini bu mübarək Ramazan ayında möminlərə inayət etsin. Biz indi bu istirablı günlərimizdə başlayaq. Məsələn, hər gün səhər Ramazan ayına qədər tərk etmədən əhd duasını oxuyaq. Gecə namazının qunutunda alimlərin də təkid etdiyi kimi fərəz duasını oxumağa başlayaq. Yaxud gecə namazından sonra, sübh namazından qabaq. Hamı bir-birini oyadıb fərəz duasını oxusun. Milyonlarla nəfərin hamısı bir-biri ilə həm əhd olsunlar. İndiki bu şəraitdə mənəvi məclislərdən məhrum olmuşuq ki, inşallah bu məhrumiyyətlər tezliklə aradan qaldırılacaq. Gəlin, Həzrəti Vəliyil Əsrə Əcil Fərəcəhum diqqət yönəldək. Hamımız birlikdə həm əhd olub 40 gün 40 gecə Həzrəti Vəliyül Əsrə Əcil Fərəcəhuma əhd duası ilə fərəz duası oxuyaq. O Allahın övliyası Əcil Fərəcəhum bizim belə bir şəraitdə olmağımızı mütləq görür, mütləq müşahidə edir. Vəliyül Əsrin Əcil Fərəcəhum zikrindən və dərkindən əlavə öz yaşam tərzimizdə də dəyişikliklər edə bilərik. Ağay Behçədin dediyi kimi, onun kəlamlarından bir neçəsini sizə oxumaq üçün gətirmişəm. Ən yaxşı zikr, sözsüz ki, o bu mətləbləri hədislər əsasında buyurmuşdur. Ən yaxşı zikr təqvaya riayət etməkdir. Bir qrup onun yanına gəlib ondan zikr xahiş etdikdə, o buyurdu, ən üstün zikr sizə ərz edəcəyim zikirdir. Niyyət etsin ki, əgər Allah ona 100 il ömrü verərsə, Allaha qarşı bir dəfə belə bilərəkdən, qəsdən və ixtiyarı günah etməyəcək. Sonra o müjdə verir.
ən böyük zikr əməli zikirdir. Sonra buyurur ki, əgər bizim hamımızda bu zikr olarsa, hamımız Allahın rəhməti sayəsində behiş əhli olarıq. Əgər zikrimiz davam edərsə. Sonra o buyurur ki, yenidən başlasa davam etsin. Yəni, əgər biz qəsd etsək, bunu deyə bilərik ki, Allahım, bir daha bilərəkdən günah etməyəcəyik. Allah özü lütf edib, davamiyyət yaradacaqdır. Hər kəs bir qarış mənə doğru gələrsə, hədisdə deyilir, mən bir addım ona tərəf gedərəm. Eləcə də bilirsiniz, bu hədisin davamı vardır. Kim Allaha tərəf yavaş gedərsə, Allah ona doğru qaça-qaça gedər və s. Ya məsələn, digər bir cümlədə buyurulur, heç bir zikr əməli zikirdən daha üstün deyildi. Heç bir zikr əməl və etiqadda günahı tərk etməkdən üstün deyildi. Yəni, təqvanı həqiqətdə ən üstün zikr kimi dəyərləndirmək olar. Bizim mübarək Ramazan ayına qədər 40 gün fürsətimiz var ki, bu bəlalar vaxtı təqvaya sarı gedək. Əgər mən indi sizə təqvanın xəstələr üçün bir şəfa olduğu barədə, təqvada böyük bəlaların fərd və cəmiyyət tərəfindən yox olması barədə Quran ayələri və hədislər oxusan, artıq təbiidir ki, sizin bunların hamısına inamınız vardır. Elə isə biz bu bəlalardan qurtulmaq üçün ilk növbədə İmam Zaman Əccil Fərəcahum ağaya diqqət etməli və bilməliyik ki, dünya Allahın vəlisi Əccil Fərəcahum olmadan idarə oluna bilməz. Dünyanı xalqın başına bəlalar gətirən necə xainlər idarə edir? Həzrətin Əccil Fərəcahum dərkindən sonra isə özümüzü və təqvaya riayət etməyi düşünməyə başlayaq. Təqvaya riayət etməkdə bir mövzuya daha çox əhəmiyyət vermək lazımdır. Bu mövzu cəmiyyətin mühüm xüsusiyyətlərindən biri olan xeyirxahlıq mövzusudur. Biz bu cəmiyyət üçün hazırlıqlı olmalıyıq. Yəni, möminlər bir-birinə qarşı mehribancasına rəftar etməlidirlər. Bacardığımız qədər bu günlərdə bir-birimizi bağışlayaq, bir-birimizlə mehriban olaq. Bacardığımız qədər bir-birimizin qarşısında təvəzzükarlıq göstərək. Ramazan ayı üçün söylədiklərimizə indidən başlayaq və bununla mübarək Ramazan ayını qarşılayaq. Bu 40 gün mübarək Ramazanı qarşılayaq. Hazırda bu Rey şəhərində həmin bu müqəddəs İmamzadə Abdullahın məqbərəsi yanında deyirlər tələbə dostlarımızdan biri həmin yanda olan xəstəxana binasının 1-2 mərtəbəsini xəstələrə hazırlamaq üçün ehtiyaclılar qrupuna kömək etmək, ön xəttə xəstələrə ilkin yardım göstərən tibb bacılarına yardım etmək üçün könüllülər dəstəsi təşkil edib. Bəli, təqvanın cəhətlərindən biri də elə budur. Biz öz yaşam tərzimizi dəyişməliyik. Biz İmam Sadiq əleyhissalamın buyurduğu şəraitə hazır olmalıyıq. Həzrət buyurur, Həzrət Əccil Fərəcahum zuhrundan sonra əgər möminlər ticarətdə bir-birlərindən xeyir götürsələr, riba yemiş kimidirlər. Bunu eşidən İmam Sadiq əleyhissalamın səhabələri təəccüb edərək demişlər, həqiqətən belə olacaq, bizim buna dözümümüz olacaq ya yox, buyurdu. Zuhurdan qabaq o qədər xeyirxahlığa gücünüz çatmayacaq. Amma o Həzrətin Əccil Fərəcahum zuhurundan sonra bu güc meydana gələcək. Elə isə bu günlərdə bu mövzuya daha çox diqqət etməli və bilməliyik ki, bəlalar bizim ürəklərimizi bir-birinə daha yaxın etmək üçün gəlir. Bir-birimizə qarşı daha fədakarcasına yanaşaq, xüsusən də cavanlar və könüllülər. Görürsünüz ki, onlar könüllü tələbə dəstəsi yaradaraq bu günlərdə necə işlər həyata keçirirlər. Mübarək Ramazan ayına qədər olan bu 40 gündə təqvadan Həzrət Vəliyül Əsrin Əccil Fərəcahum dərk edilməsindən insanlara diqqət yetirərək bacardığımız qədər mehribançılıq yaratmaqdan başqa digər yaxşı əməllərdən biri də Quran-ı Kərimə maraq göstərməyimizdir. Biz Qurana marağımızı artırsaq, mübarək Ramazan ayına hazır vəziyyətdə girərik. Bu asudə vaxt bizim üçün Novruz günlərindən bəri meydana gəlib. Bildiyiniz kimi bu ilkin Novruz əvvəlki illərdən, Novruzlardan fərqli oldu. Hər halda bu evdə qal karantin günlərində biz öz həyat tərzimizdə dəyişiklik etməliyik. Nə yaxşı olar ki, biz bu fürsətdən istifadə edib Qurana əzbərləyək. Allah Rəsulunun salavatullahın təkliflərindən biri də budur ki, buyurur, mənim cüzümü daha çox oxuyun. Soruşdular, ya Rəsulallah, salavatullah, sizin cüzünüz Quranın hansı cüzüdür? Bilirsiniz ki, Quranın 30 cüzü var. Peyğəmbərin cüzü hansı cüzdür ki, buyurdu, mənim cüzümü daha çox oxuyun. Və Həzrət salavatullah buyurdu, mənim cüzüm Məhəmməd salavatullah surəsindən Quranın axırına qədərdir. Hə, bu Quranın axırında olan təqribən 4 cüzdür ki, daha çox kiçik surələrdən ibarətdir. Əzbərlənməsi daha rahatdır. Əsasən biz onları namazlarda təkrarlaya bilərik və bununla yaddaşımızda qalar. Yaxşı, indi ki bizim belə bir fürsətimiz var,
Bizim üçün belə bir asudə vaxt meydana gəlib, bu fürsət və asudəlikdən istifadə edib Quranı daha çox mənimsəyək. Quran qiraəti müsbiqələri təşkil edib, Muhammed Salavatullah surəsindən başlayıb, axirə qədər davam edən axırdakı bu bir neçə cüzü oxuyaq. Quranın hörmətinə, Quranın nazil olduğu ayın hörmətinə öz aramızda bunları təşkil edək. Daha bizimlə Quran-ı Kərim arasında fasilə yaranmasına izin verməyək. Ən azından yaranmış bu asudə vaxtda Quranın bu hissəsini əzbərləməyə başlayaq və bunu davam etdirək. Quran-ı Kərimin ayələrini əzbərləməkdən başqa özümüz üçün digər proqramlar da qura bilərik. Bu 40 günü, 40 gün təfəkkür və düşüncə günü qərar verək. Zaten ən mühüm zikirlərdən biri də fikir və mütaliədir. Xüsusilə İslam tarixi kitablarını mütaliə edək. İndiyə qədər çox da əhəmiyyət vermədiyimiz kitabların mütaliəsinə başlayaq. İndi ki, belə asudə vaxt yaranıb, öz həyat tərzimizdə dəyişikliklər icad edək. Bilirik ki, hamımız evdə oturmalıyıq. Mütaliə ilə dəyişiklik yaradaq öz həyatımızda. Deyək, bu karantin müddətində bu qədər kitab oxuya bildik. Bu kitablar arasında Allahın övliyalarından bəhs edən, Əmir əl-Möminin Əli əleyhissalamın həyatından, Allah Rəsulü Salavatullahın həyatından və əzəmətli İslam tarixindən bəhs edən kitablar həqiqətən nə qədər faydalıdır. Nə qədər bizim dərdimizə dəyə bilər. Bu günlərdə mütaliəni də özümüz üçün proqramlaşdıra bilərik. Amma nə olur olsun, dostdan söz eşitmək daha xoşdur. Biz indi roza məclislərindən məhrum olmuşuq. Elə isə rozaları evlərə aparaq. Heyətlər onlara verilən sosial şəbəkə imkanlarından istifadə edərək rozələri evlərə apara bilərlər. Ola bilər çoxları evlərində rozə təşkil edə bilməsinlər, amma bir vaxt təyin edib birlikdə ictimai kanaldan istifadə edə bilərlər. Heyət üzvləri belə bir şəraitdə ki, öz evlərində özlərinə rozaxanlıq quran kəslər üçün roza məclisləri başlasınlar. Mən eşitmişəm ki, bəziləri neçə yüz nəfərlik roza məclisləri təşkil edir. Bəziləri də bundan daha artıq 1000 nəfərlik ya daha çox roza məclisləri qurub Əbu Abdullah Hüseyn əleyhissalama ağlayırlar. Hamı həmin anda zikr edir, öz evlərindən lövhələrə cavab verirlər. Bununla da məsum Əhl-i Beyt əleyhissalamla əlaqə yaradırlar. Amma bilmirəm, belə məclislər bir yerdə təşkil olunsa yaxşıdır, yoxsa bu məclislər evlər arasında bölünsə yaxşıdır. Hər birinin özünə xas gözəlliyi var. Əslində belə fürsətdə bizim evlərdə rozələri canlandırmağımızın gözəlliyi azalmaz. Bəlkə də daha gözəl olar. Günümüzün yarım saatını heyətlə keçirək. Xüsusən də o heyətlərlə ki, hər dəfə soruşurlar. İndiki bizim heyət məclislərimiz tətil olub, həm narahatıq, həm ilahi şüarların savabını əldən veririk. Nə eləyə bilərik onun yerinə? Çox soruşurlar. Heyətləri evlərinizə aparın. Əgər əvvəllər həftədə bir gecə idisə, indi hər gecə bu heyət məclislərini, Əbu Abdullah Hüseyn əleyhissalamın roza məclislərini bərqərar edin. İmam buyurdu, ey cəddim, mən gecə, gündüz sənin üçün ağlayıram. Bu şəraitdə olduğumuz müddətdə belə bir roza məclislərini təşkil etməyin nə eybi var? Xoş o kəslərin halına ki, ziyarət-i aşura oxumağa müvəffəq olurlar. 40 günlük ziyarət-i aşura tuturlar. Ziyarət-i aşuranın tam surətdə oxunmasının, qeyd edilən zikirlərin 100 salamın deyilməsi ilə tam, yaxud müxtəsər surətdə oxunmasının hər bir halda əzəməti vardır. Vaxt olub ki, İslam ümməti bəlaları həmin ziyarət-i aşura ilə aradan qaldırmışdır. 40 gün Zeynəb-i Kübra salamullah aleyhanın karvanı ilə birlikdə olaq ki, o xanım bir gecə belə Həzrəti Əbu Abdullah Hüseyn əleyhissalamın əzasından geri qalmayıb. Kərbəlanı, Hüseyn əleyhissalamı yad edək. O əziz və hörmətli xənadanı təsəvvür edək ki, Kərbəla bəlalarını gecə-gündüz özünə necə yükləmişdi bu uzun və çətin səfərdə. İndi bizim imkanlarımız biraz əlimizdən alındıqda o çətinliyi hiss edirik. O qərib, bipənah, xanadan üçün qəlblər yansın. Başçısız o şəhərdən bu şəhərə əsir olaraq aparılırdılar. Qəlblər yansın o əziz xanədan üçün ki, söykənəcəkləri Zeynəb-i Kübra salamullah aleyha və qızdırma içində yanan İmam Səccad əleyhissalam idi. Qollarında əsarət zəncirləri ilə birgə addımlayırdılar. Adi bir səfərə çıxanda insan öz ailəsini, bir bölüm arvad uşağı uzun bir yola müsafirətə apara bilmir. Hətta imkanlar zəif olsa da nə qədər işgəncəlidir. Bu uzun və işgəncəli səfərdə hansı şəhərə çatırdılarsa, cəmaatı ora yığırdılar ki, Hüseynin balalarını təhqir və təhdid etsinlər. Pak başları bir daha nizələrin başına taxırdılar. Allahım, Zeynəb-i Kübra salamullah aleyhanın halı yaxşıya doğru dəyişmədi.
Bu banuda nə qədər əzəmət vardı ki, öz böyük ruhu ilə, öz müqaviməti ilə bu xanədanı qoruyub bu çətin yolda idarə edə bilirdi. Uşaqlar Zeynəb biblərinə panah gətirirdilər, vəziyyətdən giləylənirdilər, bu təhqirlərdən giləylənirdilər. Zeynəb-i Kübra salamullah əleyha bütün onlara səbr diləməli idi. Ya Zeynəb, bu il sənin əza məclisin qəriblikdə keçdi. Bütün əzadarlar rahatlıqla fəryad edə bilmədikləri üçün yandılar. Ya Zeynəb, bu il sənin üçün tutulan əzadarlıq sənin öz əzadarlığına bənzədi. Mədinəyə qayıdan Zeynəb-i Kübranın salamullah əleyhanı heç kim ağlayan görmədi. Aram-aram bir küncdə oturub baxırdı. Abdullah ibn Cəfərə dedilər, Zeynəb qüssə içində əriyir, onu Mədinədən kənara çıxart. Elə yerə apar ki, Bəni Haşimin dərdivarını görməsin. Bu qüssəli baxışlar Zeynəbi öldürəcək. Bir il neçə aydan çox davam gətirə bilmədi. Zeynəb-i Kübra salamullah əleyha bu ağır müsibətdə həqiqətdə şəhadətə yetişdi. Zeynəb-i Kübra salamullah əleyha şəhadət misalı ölümü münasibəti ilə Həzrət İmam Zaman Əccil Fərəcahım ağaya başsağlığı veririk. Allahım, Zeynəb-i Kübra salamullah əleyhanın hörmətinə İmam Zaman Əccil Fərəcahım ağanın zühurunu tezləşdir. Allahım, Zeynəbin dağ olmuş qəlbi hörmətinə və Zeynəb-i Kübra salamullah əleyhanın ağır qəm yükü daşıyan müqəddəs qəlbi hörmətinə zalimların məkrini özlərinə qaytar. Bu bəlanı İslam cəmiyyətinin üzərindən bərtərəf elə. Allahım, Zeynəb-i Kübra salamullah əleyha hörmətinə bizim milləti bu imtihandan başı uca çıxar. Bütün şəhidləri yad edək. Bu xəstəlikdən şəhadətə yetişən kəsləri, bizim aramızdan kimyəvi xəstəliyi olan əlil qardaşlarımızdan biri bu xəstəlikdən ilk ziyan çəkən kimi şəhadətə yetişdi. Əhl-i-Beyt məddahı müqəddəs müdafiə dövründə rəşadətli komandir Ağay Hacı Əbülqasimi ki, bu məhəllənin adamlarından idi. Bir zamanlar mənim komandirim olmuşdu. Hələ də inana bilmirəm ki, onu itirmişik. Allah inşallah bizim millətimizi hifz eləsin. Allahım, Zeynəb-i Kübra salamullah əleyha və şəhidlər hörmətinə bu milləti tezliklə bu fitnədən xilas et. خدا انشالله همه ملت ما رو ویژه جانبازان ما رو حفظ کنه. سرمایه های ما هستن، آبروی ما هستن که به محضر حضرت ولیه هست هر ماه له الفدا برسیم.